Legionerlərinə qorxsun. Belə deyir, tabi, belə deyir. Mən məhkəmədən qorxan deyiləm. Mən məhkəmədən qorxan olsaydı, gəlib burada ufaqları səni göstərməm. Gəlib o gəlib qorxan. Göz görə, videolarda səs deyildi. Fıratın qolar üstü üstə düşmür, sən o qədər deyil. Ehtiyac yoxdur dəmək. Nəyə gəlir, nə Bəxtiyar Acıyevin 29 sayılı səbai seçki dairəsində bir sıra məntəqələrdə yol verilmiş pozuntular barəsində Mərkəzi Seçki Komitəsinin qərarından Bakı Apellyasiya Məhkəməsinə verdiyi şikayət təmin edilməyib. Məhkəmə təqdim edilən videoların qarşı tərəflərə razılaşdırılmadan çəkildiyini iddia edərək sübut kimi qəbul etməkdən imtina etməsi ilə bağlı çıxışlar edib. Siz tüpürürsünüz, orada sizin sahibləri özünüzə yaraşdırırsınız. Bu modeldən deyir, o tərbiyyədən danışsan, amma... Mənim üçün, səslərin qoğurlanmasından böyük və onun müdafiəsindən böyük tərbiyyəsizlik yoxdur. Onu da siz edirik. Eşk olsun. 10 binlərdən insan haqqı yedir. 10 binlərdən insan haqqı yedir. Mən sizə qarşı tərbiyyəri ola bilmərəm. Sənə qarşı tərbiyyəri ola bilmərəm. Çünki sən 10 binlərdən insanının səsinin qoğurlanmasını müdafiə edirsən. Göz görə görə, aşağı farkları müdafiə edirsən sən. Tarih, Ramiz müəllim sizə yaxşı qiymət verəcək. Elə sənə də qiymət verəcək. Həyata bir dəfə gəlirsiniz, Ramiz müəllim. Onu elə yaşamaq lazımdır ki, meydinizi aparanda arxanıza rəhmət oxusunlar, lənət yox. Hələ sən sizin dairəyə bağlı ki, arxanıza da atınacaq olmuşdur. Heç bir saxtakarlıq yoxdur. Bir də görüntülər var axımdan, bir də faktlar var. Bəxtiyar, zəhmət olmasın. Məhkəmə verdiyi qərarı düzgün görürsünüz. Bəxtiyar bəyin hansı şəhidlərin əsaslı sayırsınız? Bəxtiyar hələ dəy olmalı çox. MSK-də hamı brütorka ilə danışır. Siyasının üzvü Ramiz İbrahimov bütün belə deyək vicdani məsələlərə tükürərək o videoları təkzib etdi, o protokollardakı uyğunsuzluqları təkzib etdi və məhkəmə də baxa-baxa, göz görə-görə yəni Mərkəzi Seçki Komissiyasının qərarını qüvvədə saxladı. Amma biz dayanmırıq, Ali Məhkəməyə də müraciət edəcəyik və düşünürəm ki, bu siyasi qərardır. Bu siyasi qərar əvvəl-axır dəyişməlidir. Çünki 7 məntəqədər cəmi 157 səs toplanmış Nigar Arpadarayı bu ölkənin xalqın təmsilçisi ola bilməz, millətin vəkili ola bilməz. Saxtakarlıqla seçilmiş heç bir şəxs millət vəkili ola bilməz, xüsusilə də bu dairədə. Əgər hakimiyyət özünə 7 məntəqə üzrə, hansılarda ki, normal seçki keçirdik, cəmi 157 səs toplanmış şəxsi özünə yaraşdırırsa, buyursun, axıra qədər də geçsin. Bəli, təbii ki. Yəni, bu qərarı alan kimi elə Ali Məhkəməyə müraciət edəcəm. Ondan sonrası artıq siyasi qərardır. Əgər hakimiyyət özünə bu qədər qeyri-populyar, bu qədər saxtakarlıq faktları sübut olunmuş bir şəxsi özünə yaraşdırırsa, mənim artıq deyəcək sözüm yoxdur, yaraşdırsın. MSK üzvü sadəcə olaraq belə deyək də, inkar edir ki, biz onunla müəyyən protokolları verməmişik, amma biz imzalı sənədlə göstərdik ki, o protokollar verilib, Mərkəzi Seçki Komissiyasına sadəcə olaraq baxmayıblar. Və ondan sonra bir müəyyən bir mübahisə yarandı. Mən ona dedim ki, siz həyata bilirsiniz.